Mən bu bayram münasibətilə bütün boks həmkarlarımın hamısını təbrik edirəm. Bəhruz müəllim, Rauf müəllim, Mehdi müəllim və qardaşlarımdan şükran, Ədalət, Orxan və s. qardaşları Elvin, Samir, Nurlan kimi qardaşlarım bayramını təbrik edirəm. Evdəşlərin də bayramını təbrik edirəm. Və bütün Naxçıvan cəmaatını təbrik edirəm. Onlara həyatda uzun ömür, can sağlığı arz edirəm. Və sizin de bayramınızı mən təbrik edirəm. Həyatda ən xoş anları sizə dərz verirəm. Amin. Sağ ol. Sağ ol. Efendim.